Salam aleykum, hamını yeni servis vlogundan salamlayıram. Demek bu günləri getdim, Dinamo remeyini aldım. Remeyin məndə səs eləyir. Dünənləri çox pis səs eləyirdi və maşın söndürdüm, yandırdım, dayandırdım, nə bilim motorxana açıq qoydum, ne elədim ki biraz bəlkə nəsə düzəldi elədi. Əvvəl şkiflərdən bilirdim, sonra təxmin elədi ki remen olacaq. Günlərdə ustaya yığdım, dedim təxminən belə bir səs var idi, dedi elə remen olacaq. Çünki şkif olsaydı şkif həmişə səs eləyərdi. Busa remendir, yəqin ona indi haradasa su dəyir. Məndə çünki maşının altı vurmuşam Qubadan qaydanda trasda. Qabaq zaşitnik yoxdur, qalan zaşitniklər var, bir dənə qabaq, o da düz ora düşür. Yəni oradan yəqin ki su girib dəyib ona, remen keyfiyyətimi mi itirib, niyə səs eləyir falan filan, o şeyləri çox da bilmirəm. Remen dəyişmək də çox da belə bir çətin bir şey deyil, adam var ki yəqin ki özü dəyişir. İndi yəni mən Allah eləməyim, mən yəni onu dəyişə bilməyəsəm. Remen də budur, Gates firmasından aldım. Qiyməti 27 manat idi. Həmişə 2 hafta sistemdən aldım. İndi gətirmişəm ustanın yanına, usta dəyişsin. Burada elitin arxa tərəfidir, yuxarı istirahat yanına. Maşını elə çöldə saxladım, yəni bunun üçün qeyri-adi bir şey dediyim kimi ehtiyac yoxdur. Yəni orada şkifləri əyirsən, remeyini çıxardırsan, istəzdən o bir remeyini taxırsın. Yəni əlimdə alət olsa mən də eləyirəm, prostuna alətim yoxdur, həm də səhv taxıram, düz taxıram deyə biraz nəsə tərəddüd edirəm deyə onu gördüm, ustaya gəldim. Ustam da ki yuxarı restoran yandadır, Vüsal ustadır. Yəni mən Aslamadı, Aslamad deyəndə ki bu Xəzər, bu bunların təzələri də Xəzər, bunlardan yox, bunlardan 2 dənə olub məndə, onları sürən vaxtdan 2019-dan bəri ustanın yanına gəlirəm. Heç nə, yəni bunu da servis vlogu üçün çox görməyin, yəni düzdür xırda məsələdir, amma maşında nələri dəyişirəm, çalışıram hamısını çəkim paylaşım, kimin ki Mercedesə, panoramaya marağı varsa baxsın, bilsin təxminən xərcləri nə olacaq, nələr gözləyə bilər onu. Həm də sizdən də məsələn dəyərli məsləhətlər eşidim. Məsələn kimsə desin ki bunu bahaldım, bunu ucuz aldım, burada bunun filan ustası var idi falan filan. Yəni sizdən də məsləhətlər gözləyirəm, rəylərdə fikirlərinizi yaza bilərsiniz. Belə indi birazdan imkan olsa ustanı çəkib dəyişən vaxtında anların çəkib göstərəcəm sizə, yəni çox asan bir şeydir. Deyəm bala, burada dünyanı dəyişirik. Nə çağırsan? Amazatın fütürlüsü. Yəmək çəkmişən sən, xarabı. Çəksin xarabı. Xarabı çıxar, üstündəki. Obrisin. Hə, obrisin xarabını çıxar. Sadece o kadar yeteceği.
ki, onun yiyilməsinin nəsə ziyanı var ki. Səsdən başqa. Həm səs də deyil, həm də... Düzgün fırlatmaya bilər. Sən kondisioner zat qoşanda, rümin başlı baksavada. Baksavada deyilərində başqa səsdir. Anlısı gördüyünüz kimi, yəni bir dəqiqə yarıma dəyişildi. Yəni orada çətin bir şey yox. Belə, indi digər servis xərclərimizi davamında görəcəksiniz. Bu da taksi vlogun davamı. Maşın yəni imkan vermiş ki, mən bir dəqiqə nəfəs alım. Demək maşının altı indi göstərəcəm sizə. Kapotun alt tərəfi, qabaq alt tərəfi bütün yağdır. Böyük ehtimal ki, karapqan yağı dağılıb, tökülüb. Haradan tökülüb, niyə tökülüb, səbəb nədir? Bilmirəm. İndi evakuator gözləyirəm. Günlərdə iyun ayının 1-i idi. Yəni bu çəkdiyim vaxt. Şəhərdə koeffisiyent dağılır. 1.8-2 koeffisiyent arası əmsal var. Mən 1 saatdır dayanıb evakuator gözləyirəm şəhərin mərkəzində. Yəni özcə vaxtı 200 dənə evakuator keçir adamın yanından. İndi niyəsə gəlib çıxmaq bilmirlər. Özü də şəhərin mərkəzidir bu. Zərfəliyevə küçəsidir. Evakuator gələnə bir dənə də evakuatorun qiymətinə mənə yəqin ki, bu kameralar cərimə yazacaqlar. Yəni kameralar bilirsiniz də, avarika nədir? Maşına burada od vurub yandırsam da onların vecini olmayacaq. Yəni kapotu da qaldırıb avarikanı vurmuşam, xeyri yoxdur. Maşının da tərsikdən yağ hər yerə axıb deyə. Yəni konkret bilmirəm də şlanqdandır, yoxsa su radiatorun böyründən olun, soyutma yerindəndir. Çünki su radiatorunu dəyişmişdim, ötən vloglarda görmüşdünüz. Yəni maşının altı bu başdan o başa yağdır. O yüzden hardan axdığın, niyə axdığın, səbəb nədir bilmirəm. Bir dənə onu bilirəm ki, bu burada nədir bilmirəm. Görürsünüz bu yumruğunu. O hardan çıxıb, o niyə oradadır. Yəni bunlar hamısı sualdır. Qarotçu belə evakuatoru gözləyək. Evakuator da sağ olsun, 50 dəqiqədən sonra gəldilər. Kartel açılıb. Karapka ayağının axmasına səbəb də bu iki şlanqlardan birinin buradan içərdən yerindən çıxmasıdır. Yəni epicenter o zəlzələdə epicenter deyirlər ha. Epicenter buradır yəni. Maşın bütün altın yağılmasına səbəb odur. Nə bilmirəm, mən biraz maşını sürmüşəm. Yoxlasınlar yanıq var yoxsa yox. Telefon da nəsə axtarır o bura cibində özü üçün. İndi usta gəlsin, baxılacaq, kartel də açılıb, sökülüb. Yəni minimal bu dəqiqə. Aradasa bir 250-300 manat rasxod var.
8 litre yağ, rakılatkası, usta hakkı ilə bir yerdə. Yəni, əlavə şeylər çıxması yaxşıdır. Onun da oradan çıxmasına səbəb çox güman ki, su radiatorunu dəyişəndə usta da o yerinə yaxşı taxmayıb. Usta ona heç cürə ona sübut eləmək olmayacaq deyə. Onun görə də Allaha tapışıram, ömürəm. Haqqına girmiş olmayayım, o eləyib, o eləməyib. Yəni, fakt bu trubka gedir. O su radiatorun böyründə qara yer var idi. Deyəndə bu, bundan söhbət gedirdi bu. Yox, bir dəqiqə. De, bu. O gördüyünüz. O gedib ora girir, bu şlang. Suyun radiatoru, daha doğrusu karabkanın yağını soyutmaq üçün. Yəni bu qara şeyin içərisindən keçir. Yadıza gəldir, dedim ki, bunun özündən də yağ bıraxırdı qırağlarından. Radiatoru da ona görə dəyişmişdim. Həm iki yerdən su bıraxırdı, həm də bu yağı bıraxırdı. İndi dəyişəndə bu trubkanı yəqin yaxşı salmayıb. Ya salıb yerinə usturandan sonra radiatoru oynadıb yerindən çıxarıb. Yəni mən maşının altını vurmamışam. Əlimi salıb çıxartmamışam. Bir şey ki onu yerindən çıxarmaq üçün maşın indi göydədir. Bunun qabaq tərəfi söküləcək, radiator zat hamısı çıxmalıdır. Bir dənə bu trubka yerinə salmaq üçün, yəni burdan altdan heç cür bunu salmaq olmur. Burdan əl girmir də, yəni heç bir tərəfdə bu burdan barmağı girmir. Yəni maşın qabağı söküləcək. Ondan sonra karabkan yağı zatı dəyişiləcək. Bir dənə bu şlangın zibilinə maşın getdi. Demək, karabkanın yağını dəyişimi bizə neçəyə başı gəldi, o haqda danışım. Ustaların yanında çox da video çəkə bilmirdim, nəsə biraz bəzən bəzi ustaların yanında çəkiliş eləməyə, nəsə çəkinirlər məni çəkməyən, mənim səsim düşməsin, qeyri-legal işimi görürsən, yəni deyirsən də ki, yəni YouTube-da paylaşıram, pulsuzdur, parasızdır. Nəsə, karabca elə bir dənə də sonra sifət abu-hava yaradırlar ki, adam orada əlinə telefon almağa ucaq. Gərək sırtıq olasın. Karoçi, başdan başlasaq, demək, 30 manat evakuatora vermişəm. Usta pulu öncədən danışmışdım, 80 manat. Amma onu, o işi biraz az miqdara da görə bilərsiniz. Təxminən 60 manata da gördürə bilərsiniz, 70 manata da gördürə bilərsiniz. Mən sadəcə olaraq qiymət öldürmək istəmədim ki, iş keyfiyyətli olsun. Çünki bundan qabaqçı da radiatoru dəyişdim. Düzdür, ondan da bir endirim istəməmişdim. Bir dəfə elə belə dedim ki, bəs bunun son yeri. Bu da bunun sonu. Ustaların da pulun kəsəndə ikinci dəfə məcbur həmən ustanın yanına gələcəksin. Bu illərlə şeydən, sınaqdan keçirmişəm. Prosto radiator çox pul tuturdu deyə, həmin vaxtda da biraz imkan zəif idi deyə, nəsə o sözü dilimə gətirmişdim. Nəsə 80 manat dedim, okey. Çünki, yəni, belə pıçmasın çıxışsız vəziyyətdir deyə, yəni 80 desə, mən desəm, yox, o desə, yox, maşını evakuatora təzdən mindirib, evakuatorda zəng elədim 5 metrə yolu, yəni 20 manat aparırlar da bilirsiniz. Nəsə, dedim, okey, olsun 80 manat. 80 manat ona verdim, 110 manat. Zapçaslara vermişdim 135 manat və 5 manat da taksi pulu. İndi onu nəzərə almaq da olar, olmamaq da olar. Çünki taksi ilə də gedib zapçasını da acı alıb qayıtsaydım, zaten 4 manat, 5 manat pul verəcəydim. İndi bu elə bir durumdur ki, burada sən öz maşınını götürüb gedə bilmirsən. Yəni, karabka getmirdi. Bir də səhv eləmirəmsə, bilmirəm, videoda demişəm, deməmişəm, təkrar olaraq problemi deyimsizsə, demək problem necə oldu və siz də rastlaşsaz, bilin ki, məhz bundandır. Normal getdiyim halda, yəni, bu məsələn, belə svetoforda tutaq ki, dayanmışam. Tərpənəndə, baxın, bu, indi qaz verirəm, görürsünüz, bayağı yavaş-yavaş qalxır və qalxdığı kimi də maşın gedir, yəni qazı versən. Amma həmən vəziyyətdə necə olurdu? Qazı aparat qalxırdı, amma maşın tərpəmirdi. Bu qusavat fason bir şey eləyirdi.
Zaten hemen problem onun beynine de düşmüştü. Birinci, ikinci şeyde problem kalmıştı. Onu sonradan aradan kaldırdık. Neyse, sözüm onda yok. Demek birinci defa mesela geldim çattım yol ayrıcına. Bu problem başladı. Mesela yerinden iki aborotu kalkırdı. Sonra yerinden tərpənirdi. Növbəti 1 kilometr gedəndən sonra artıq 2500 aborotda başladı yerindən tərpənməyə. Və beləcə bu aborotlar qalxdı 3000. Mən artıq 2500-3000 olanda uşaqları yığdım ki, bəs belə-belə panorama sürən qardaşları. Ki, bəs belə-belə maşına qaz verirəm, aborot qalxır, maşın getmir. Dedi ki, karapkavın yağı azalıb. Mən də ona dedim ki, mən bir neçə gün bundan qabaq dəyişmişəm də bu yağı və yoxlamışdılar, burası yerindədir. Çünki mən şeyi də dəyişmişdim deyə, suyun radiatoru, ondan sonra geyib yoxlatdırmışdım. Dedi, məndə də elədi 100% ya axıdır aradansa, düş bax, ya da ki, azalıb. Dedi ki, maşını elə vəziyyətdə sürmək, karapkanı yandırarsan. Karapka da yanmamışdı məndə, bəyaları göstərdim onu sizə. Karapka yanmamışdı, şükür, orada yaxşı qutardıq. Maşın saxladım, çünki ucu axırıncı svitaforda aborot 4000-ə qalxdı, maşın getmirdi. Avarika ilə pitər çəkdim qırağa və sonraki kadrları sizə göstərmişdim. Yəni maşının qabaq hissəsi və maşının altında hər yer yağ idi. Belə, demək 140 manat, ümumi bu problem mənə neçəyə başa gəldi? 140, 80, 220, o da 30, 250 manata karapkanın yağı. Bunu çox da bir şey kimi də saymıram, necə deyərlər, ziyan kimi saymıram çox da. Niyə? Çünki karapkanın yağını zaten mən dəyişməli idim. Haradasa 40 manat, belə deyək, bu 50 manat, 40 manat ziyana düşdüm. Çünki karapkanın yağını normal vaxtında gəlib dəyişsəydim, elə həmən o 135 manatı yağa filtrinə verəcəydim və 40-50 manatda maksimum, yəni 170-180 manatı elə bilirəm ki, bu məsələni aradan qaldıra bilərdim. O da asılıdır sizin yağınızdan, amma yağ şivak tökmüşdüm. Mən demək, şivakı rulivon yağında dəyişəndə sizə göstərmişdim şivak. Yəni məsləhətdir ki, şivakla dəyişəsiz. Qiyməti çox münasibdir. O qiymətə, o keyfiyyətdə yağ demək olar ki, bəlkə də varsa mən tanımıram, amma çox keyfiyyətlidir, illərləndir və dostlarım da bundan istifadə edir. Harada ki, mümkündür, məsələn, rulovan yağıdır, karapkanın yağıdır, bir yerlərdə istifadə edir. Motor yağı bilməm, şivak buraxır yoxsa yox. Belə, bu problem haqqında da bu qədər. Rastlaşsaz, eşitsəz, panorama avızı varsa, yəqin ki, bu problem bir çox maşınlara aiddir. Karapkan yağ azalandı, yəqin ki, aborot qalxır, maşın getmir. Yəni, öz başınıza da gəlsə və yaxud da Mercedes panorama sürürsünüzsə, dostluğunuzda eşitsəz ki, qaqa yolda qalmışam, belə bir şey baş verib, direkt bu problemi ona deyə bilərsiniz. Yəni, bunun problemin dərdi ancaq budur, başqa bir dərdi yoxdur. Başqa bir şey üzərindən belə bir şey ola bilməz. Demək, daha bir problemlərdən biri ilə qarşılaşdım. Hal-hazırda mən Prius'un içərisində görürsünüz. Demək, problem nədən ibarət idi? Dünənləri axşam maşın sol tərəf nakladkadan səs gəlirdi. Tormuz verdiyim vaxtda sol tərəfdən dediyim kimi səs eləyirdi. Səs də elə bir səs idi ki, hiss olunurdu ki, nakladka apornaya sürtülür və dayanmadan, yəni tormuzdan ayağı çəkdiyim vaxtda da sol tərəf nakladkanın səsi gəlirdi, bərk səs eləyirdi və şüşəni açdıqda hətta iyi də gəlirdi içəri. Düşdüm, nəsə baxdım, gördüm ki, daha doğrusu bir dənə yol üstü ustaya göstərdim, dedi nakladka təmiz yiyilib, nakladka dəyişilməlidir. Mən də fikirləşdim ki, bu nakladka bir-birdən birə yiyilə bilməz, çünki yoxlatdırmışdım bir neçə müddət qabaq.
Uzun sözün kısası, akşam çağı apardım, gücdən bir yer tapdım. Dedilər ki, yox, bu səhər açılmalıdır, ola bilər zaklint eləyib, ola bilər o support yapışıb buraxmalıdır da, yəni tormuzu verdiniz, ondan sonra qayıtmalıdır. O, məndə qayıtmırdı sol tərəf, ona görə də həm aporla yiyib, onsuz biraz yiyilmə var idi, amma dürənləri tam yiyildi və mən maşını saxlayanda, sonunuzda ustan yanda, aporunu bildiyimiz qıpqırmızı idi, yəni köz kimi qızarmışdı, tüstü gəlirdi. Şimdi maşını saxladım dürənləri. Günlərdə gördüyünüz kimi Prius'dayım. Prius Mercedes'in köməyinə gəlib. Demək, gedib bir cüt aporunu almışam və naklat qalmışam. Eyni firmadır. Firmanın adı Praxis'dir. Satıcının dediyinə görə mən oradan neçə vaxt alıram avto detaldan, Kia'nın vaxtından oradan zapsaslar almışam. İndi yenə kimi pis zapsasları çıxmayıb, yəni həmişə alanda çalışın sizə, soruşun ki işləməli olsun da, yəni neçə illər bir marka ilə işləyirlərsə demək ki o işləydi, yəni ki problem yaratmır, yəni heç bir satıcı da istəməz ki pis malı satsın. 3 cür apornlar var idi, elə 3 cür də naklatkalar var idi. Demək, endirimlə aldım 190 manata, ümumi 215 manata elirdi. Mənim orada qeydiyyatım olduğuna görə endirim elədilər, sağ olsunlar, 190 manata. 140 manata düşdü apornu, 50 manata da düşdü naklatkalar. Maşın sökülüb, qalıb podyomnikdədir, indi gedək. Servisə çatım, sizə göstərəcəm. Servisdə mənim bu taksi vloglarımda sonda həmişə reklam elədiyim yerdir, dostumun yeridir. Əsasən onlar Priuslara baxırlar, bu Prius da elə onların Priuslarıdır. Həm Priusları var, arendaya veriblər, yəni arendaya axtarmayın orada. Və həm də Prius servisdir, əsasən. Yəni başqa digər maşınlara da baxırlar, məsələn məndə Mercedes-də baxırlar. Amma əsasən iş qurulub Prius'un üzərində, çünki Prius'un demək olar ki, hər şey var və hər cür ustası da var. Məndə standart bir problemdir, yəni orada aporunu dəyişmək, nakladka dəyişmək çətin bir şey yoxdur deyə, ona görə də orada baxırlar, yəni bu tip şeylərə baxırlar. Amma məndə dizel olduğuna görə orada dizel motorlara baxmırlar, yəni sırf bu işlərə baxırlar. İstəyir Mercedes olsun, nə biləyim, Opel olsun, Toyota olsun, Kia, Hyundai, fərq eləmir. Dediyim kimi, 20 Kuza Prius tartsın, həmişə demişəm, indi də deyirəm, hələ də qüvvədədir mənim izləyicilərim üçün. 39 manata 20 Kuza Prius tartsın, yağ filtri, zəhmət haqqı, hamısı bir yerdə 39 manatdır. Öz maşınlarına istifadə elədikləri yağdan sizin üçün də dəyişə bilərlər. Yaxınlaşın, 20-30 Kuza Prius sürənlər endirimlərdən faydalana bilərsiniz. Ünvan da, indi mən buradan gedirəm. Belə deyək, Karl Marx'da Aspetrol var. Aspetroldan Yecanaya tərəf gedəndə sağa dönürsünüz, Yecanaya dönən yer. Eldar Babayev küçəsi. Və sol tərəfinizdə çəpər olacaq. Çəpər bitdiyi an sola baxsanız görəcəksiniz. Avtoservis nömrə 1. Ora girə bilərsiniz. İndi sizə birazdan o yolu göstərəcəm tam olaraq. Baxın, bax. Yeganə tərəfdən gələndə bax bazar store gəlirsiniz, keçirsiniz. Qabağa. Bu da Karl Marx'dan gələn yoldur. Eldar Babayev küçəsi. Gəlirsiniz. Burada mərasim evi var. Əli mərasim evi. Onu da keçirsiniz. Gəlirsiniz buradan. Bax, qabağı da Aspetroldur. Aspetrolun qabağındakı kurqdur. Oradan gəlirsiniz, bu çəpəri görürsünüz. Bu çəpər qutaranda dönürsünüz. Oradan gələndə sola, buradan gələndə sağa. Elə sol tərəfə baxsanız görəcəksiniz. Avtoservis nömrə 1. Gəlirsiniz bura, bura. Dəmir simalar yeridir.
Elektrik de, silincer de, 3 tane box. Hansı birine yakınlaşsanız fergelenir. Yakınlaşan size maşınızı kulluğa arasın. Ama gördüğünüz gibi içeride de Prius'lara bakırlar. Bu tarafta da BMW'ye bakırlar. Şimdi yakından çekeceğim. Benim de maşınım bu bir box'ta. Demek esas sol tarafıydı ben de. Ve bura zakvint elenmişti. Bu da benim nakalatkam. Sen ne yerlersin sen? Bu nakalatkaydı, giyilmişti. Üstte aporunu da değişecek, nakalatkalar da değişecek. Bu da üstünden çıkan aporunu. Yarım santim kiri biçerim. Bu da sağ taraf. Aporunu. Ətraflı çəkə bilmədim prosesi, dəyişilmə prosesini. Gah bu gəldi danışdı usta ilə, gah o gəldi danışdı usta ilə. Kənarda söhbətlərin ola-ola orada video çəkməyin yeri olmadı. Üzürlü hesab eləyəsiniz. Elə də bir çətin bir proses deyil, qeyri-adi bir şey yoxdur. Bilməm, aporunu dəyişmişsə, yəni aporunu da çıxdı, təsi qoyuldu, üstündən də nakladka keçirildi. Heç bir əlavə bir şey də çıxmadı, yəni supportun gəlib qayıtmaması falan filan, nə bilim samatarmajeniyə zat heç nə yox imiş. Böyük ehtimal ki problem həm nakladkanın, həm də aporunların yiyilməsi olub. O yüzden dünən o qızma yapışma baş vermişdi. Ümumi xərcim də 190 manat dediyim kimi zapçaslara verdim. 20 manatda yaxın yerdi deyə 20 manatda dəyişilməsi üçün verdim. Pul almırdılar. Belə yəni yenə də dediyim kimi istənilən maşınlarınızla yəni demirəm qərəz bir dənə onsuz mən Jaguar, Maserati sürənləri izləmirlər. Yəni ortalıqda olan bu Hyundai olsun, Kia olsun, Toyota olsun, Mercedes yaxınlaşa bilərsiniz. Slesar işləri görülür. Nə bilim BMW fərq eləməz. Yəni B-box-a yaxınlaşanda gördünüz içəridə BMW maşını var idi. Prius-lar da keç, Prius-lar üçün artıq hər şey var. Gedib rahat işlərinizi gördürə bilərsiniz. Hətta Priuslar üçün ehtiyat hissələri də var. Ona görə də rahat deyə bilirəm. Bu qədər. Bugünlük işimiz də hələlik budur. Prosta bir dənə bu yazını hələ ki mən heç cür buradan yığışdıra bilməm ki. Ya iznos tarmazını nakladım. Yani nakladkalar da değişti, apornular da değişti. Nakladkaların o bir defa göstermiştim size 3 manat aldığım, bu defa nakladkanı alanda içinden de çıktı. Datske. O da değişilip ama ki xeyri yoxdur. Çalışacağım onu da yığışdırım. Görüm alınır mı, alınmır mı? Dəqiq bilmirəm. Servis vlogun ayrılmaz hissəsi yağ. Gəlmişik yenə Sərxan yanına. İndi karabka nə idi? Motorun yağı dəyişiləcək, filtrlər dəyişiləcək. Hər dəfə dəyişdiyim bilirsiniz də hava ilə yağ filtri olur. Və sonda motorxananı yolur.
baxırsın görək azalma, çoxalma, nəyi var, nəyi yox. Qiymətləri falan filan hamısını göstərib deyəcəm sizə ki, bu nəhəng kapotlu maşın nə yiyir, nə içir. Həm də bu aralıqları bir şey verin. Filtr orijinal olanda bu belə çox qalır. Orijinal almışsınız o başlayıb burulmağa. Həmçə orijinal filtr almış. Bu da Meka filtrindən istifadə edirəm çox vaxtı. Olmayanda man. Man biraz bahadır, 12 manatdır. Ama çox vaxtı Meka qoyuram. Məsləhət istifadə edə bilərsiniz Mekanın. W211-lərdən sürən varsa bir dənə düşəyin. Bu, sizdə də bu hava filtri çətin girib çıxır yoxsa yox. Suyunda azalma var, tabafka edir. Məndə də yana elə göyrəncidir. Çalışın rəngləri qatışdırmayın. Antifrizi nərəyədə istifadə edirsinizsə, oraydan da tabafka edin. Kalan azalma var, ha? 100-200. Yayda deyir, uçur da o biraz. Rulovan yağı ucuna dəyməyibdə, düzdür. Burada maks yeri var. Yerindədir. Burada maks yerindədir. Vay su. O burada aşağıda olanda. Başı da ucu ilə. Yağlı açın. Bir dənə qaldı şey karabka. Hə, ona baxın, o fotoğrafa baxın. Foto. Hə, o ürünün fotoğrafa. Bu da hava filtrimizdə, o da Meka'da. Kardeş, sizdə bilmirəm, yağ azalır, çoxalır. Məndə tərsinə də. 6 litr yarım yağ olmalıdır. Urvin buradadır, 7 litr yarım. 7 litr 300 yağ çıxdı mənim maşımda. Olur belə şeylər sizdə. Bu da bizim yağımız Ela Sajo filtrinə olanlar üçün. 229 51 52 tələbi. Mənim maşınım üçün. Bəli. Gözəl. Ümumi də 6 litr yarım yağ gedir. İndi maşını kompüterə saldılar. Və baxılacaq bu regenerasiya və sajı filtr tutulma dərəcəsinə. Ölümün yerindədir. Nasibəti yaxdı, yaxşıdır. Yaxşıdır? Hə. Yaxşı, əla. DPF haqqında deyim sizə, DPF-də yüngül tutulma var, amma tam deyil. Ona görə də bəlkə bir dənə qatqı alıb söktüm Alpinin DPF təmizliyim. Bir də bu
Səfan elədi bu prosedur haqqında. Kanalda izləyicilərindən 2 nəfər, 3 nəfər yaxınlaşıb bu motorxananın arıza yığılması barədə xahiş eləyib. Qardaşlar, burada bu maşın motor yağın dəyişəndə ondan sonra bu sizə hədiyə olunur. Yəni ayrıca bu iş görülmür burada. Yəni yaxınlaşıb mənim adımı bildirmisiniz. Allah sizi var eləsin. Sağ olun. Amma ki yəni bu proseduru ayrıca olaraq eləmirlər. Yəni imkan varsa gəlin yağınızı dəyişin, ondan sonra bu prosedurdan istifadə edin. Halal xoşunuz. Səxan köpü elə bir zəif oldu. Yox, yaxşıdır. Sağınım ay Sərxan. Mən qədri bilən yoxdur. Zavoddan maşın bu biləcəyir. Təmiz. Demək belə, 150 manat ümumi ödəniş ödədim. Baxın, normalda ödəyirdim 145 manat. Yəni burada dəyişirdim. Görsünüz, hava filtrin və yağ filtrin 145 manat pulum çıxırdı. Halbuki bu Alpin qatqısını tökdüm. Alpin qatqısının da satışı bunlarda 18 manat idi. Görsünüz, DPF Purifier. Arxasında da bütün instruksiyası yazılıb. Yəni bunu oxuyub videonun vaxtını uzatmaq istəmirəm. Bunu yanacaq doldurmada 40-60 litr bu burada görsünüz. Dizel yanacağı üçün kifayətdir. Yəni mən 50 litr təxminən vuracam. Nə 40, nə 60. 50 litr salar kapalını bax eləyəndə bu qatqını tökəcəm tam olaraq baxa. Və DPF filtrin az da olsa təmizləmiş olacam. Demək 145 manat idi, amma mən ödədim 150 manat. Yəni 167 manat edirdi ümumi. Sağ olsunlar, mənə indirim elədilər. Alpin 530, 370 min. Probegim var idi, 78 min həkimi də 78 min də də inşallah gələn dəfə gəlib dəyişəcəm. Belə yağ dəyişmədən də bu qədər. Bir daha sizi salamlayıram, bir videonun içərisindən bir neçə dəfə ola bilər salamlayayım. Səbəb odur ki, mən bu servis vlogların bir gün içərisində çəkmirəm. Yəni ola bilər ki, bir servis vlogu 2 ay ərzində çəkilsin, necə ki, bu vlog kimi. Demək, çoxdan da bir problem yaşayırdım, amma çox da vacib olmadığı üçün bunu həll eləmirdim. Demək, gedib Elitin bazarından bu belə gördüyünüz parkradar aldım. Mercedes-də parkradar belə olur. Bu M, bu H, bu özlərinin qoyduğu işarədir. 2 dənəsini almışam. Məsələsən, daim oğlu da mənə bir də maraqlı bir şey göstərdi. Kadırda düşürməm, yoxsa yox. Made in Mexico. Made in Mexico. Boş. Orijinal olmağına orijinaldır. İndi üstdən çıxma, maşının öz üzərində olan nə çıxacaq? Məncə elə eyni şey çıxacaq. Çünki bu ölxanadan almış, üstdən çıxmamalıdır.
Burada niye saxlamışam? Bir dəfə sizə çəkib bu yeri paylaşmışdım. İndi bundan sonra servis vloglarında ola bilər daha çox görəsiz. Dostumun yeridir. O həmişə taksi vloglarında reklam elədiyim 20 kuzala üçün yağ dəyişmə 39 manat olan kampaniya bu buradadır. İndi yolu sizə izah eləmək üçün saxlamışam burada. Demək bu gördüyünüz yol qabaq. Bu yolun axırı gəlib çıxır Karl Marx'a. Bu onun üstündən 20 yanvara gedən yoldur. Bu da bu yolun axırında Aspetroldur sol tərəfdə. Karl Marx'da Aspetroldan dönürsüz. Bu yolun arxası da bu tərəf. Gedir yeganə tərəf, Xutor. Ümumiyyətlə bu ərazi Xutordur. Oradan gələndə bu şeyi takip eləsəz. Bu çəpəri. Çəpər qutaran kimi dönürsüz içəri. Mən bir də buranı çəkəndə burada asfalt yox idi. Buranı yavaş-yavaş düzəldirlər. Yeni açılmış yerdir. Görəcəksiniz avtoservis nömrə 1. İçəridə də görəcəksiniz Priusları. Amma bir çox maşınlara da baxılır. Yaxınlaşıb burada işlərimizi gördürə bilərsiniz. İndi gedək görək bizim maşınımızda bunu dəyişəcəklər yoxsa yox. Açıq bilmirəm. Amma gəlmişim. Demək, usta məni çıxartdı. Prosta mən podyomnikdə oldum deyə çəkiliş eləyə bilmədim. Sadə girib çıxanlardan da, yəni. Çox vaxtı ustalar da, zapsas yerində də bilmirlər. Usta neçəyə dəyişəcək. Yəni, çox sadə bir şeydir. İndi baxır ustaya, 5 manat, 10 manat. Yəni, adi salıb çıxardılan bir şeydir. Sadəcə olaraq maşını atdan çəkiliş eləyə bilmədim. Yəni, podyomnika qalxdım. Bunu çıxartdı və bu üstdən çıxmadı. Xarab olan. Obrin əvəzinə taxdı və salam. Yəni, bu qədər sadə. Demək, xərcimiz ümumi oldu. Buna almışam 25 manata. Nömrəsin istəsəz videonun altında qeyd eləyəcəm. Əgər yadımdan çıxmasa montaj zamanı. Elitlə üzbəyüz. Mercedes-in ölüxanası var, yəqin ki, tanıyırsınız. Oradan almışam. Biz qaranlıq düşür. 25 manata çox yerdə 30 manata verirlər. 25 manata olan yer demək elit. Bazara girdiniz. Sağa dönürsünüz. Girən kimi bazara sola düz axıra kimi gedirsiniz. Orada bu belə bir dəmir darvazalı bu belə. Bax eynən bunun kimi belə dəmir darvazalı bir yer var. Orada yaxınlaşırsınız. 25 manata alırsınız. Park radar. Belə. Və ümumi olaraq da bu maşın haqqında, xərclər haqqında, kimə nə maraqlıdırsa soruşa bilərsiniz, cavablandırarıq. Belə də Priusla bağlı nə problemimiz varsa yaxınlaşa bilərsiniz bu servisə. Əsas servis, belə deyək də Priuslara baxırlar, amma ürəyiniz istəyən maşınla yaxınlaşa bilərsiniz. Yəni belə bir primitiv işlər burada görülür. Motorist yoxdur, qalan silesər işlərini gördürə bilərsiniz, nə bilim, bəzi elektrik işlərini gördürə bilərsiniz.